Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradakı baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. Sənədi kupçadır. Evin və torpağın ipoteka üçün də yararlıdır. Qiyməti 81 min manat. Yerləşdiyi yer Sabunçu rayonu Savalan qəsəbəsidir. Məktəbə və bağçaya da yaxın məsafədədir. Ətrafda tam yaşayışdır, yolu asfaltdır. Sağ tərəfdən evin arxasına və zirzəmisinə keçid mümkündür. Qiymət də qeyd etdiyim kimi 81 min manat. Daxil olaq evə. Bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü çoxdur. Girişdə sol tərəfdə mətbəx yerləşir. Pəncərəsi həyətə baxır. Mətbəxdən sonra solda bir otaq. İkinci yataq otağı. Və sağda üçüncü otaq. Hamam və sanitar qovşaq ikisi birlikdə. Və girişdə dəhlizdən sağda isə qonaq otağı yerləşir. 4-ün 6-ya inşa olunubdur. Sənədi kupçadır, evin və torpağın. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Savalan qəsəbəsində məktəbə, bağçıya və mərkəzi yola yaxın məsafədə 2 sot torpaq sahəsində 4 otaq həyət evi satılır. Sənədi kupçadır, evin və torpağın. Qiyməti 81 min manat. Real alıcıya endirim mümkündür. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz.